заходу, то за кто их уборка не сроли. Пашта. Кер! Хума! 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 Тут колумба. Тут, да? Ортан, брат, не инрисан. Хатсыр, хатсыр, хат. O uşağı dünyaya gətirməyəcəksən, özün də bu evdən rədd olub çıxıb gedəcəksən. Sənə axırıncı dəfə deyirəm. O uşağı dünyaya gətirməyəcəksən. Özün də bu evdən rədd olub çıxıb gedəcəksən, eşitdin məni? Orxan, bu bizim danışıb həll edə biləcəyimiz məsələ deyil. Orxan, bu bizim həll edə biləcəyimiz məsələ deyil. Qoy atan gəlsin, gəlsin. Orxan, neyəsən? Qoy atan gəlsin. Dedim ki, çıxıb canını o deyəcəm. Sənə görə mənim adam bu evdən didərgin düşüb. İndi istəyirsən uşaq doğub bizi bu evdən göndərəsən? Sənə görə mənim adam bu evdən didərgin düşüb. İndi də istəyirsən biri doğub bizi bu evdən göndərəsən? Hə? Öləcəksən! Öləcəksən ama o geri görməyəcəksən!